Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirəm. Çöl baxışdan evimiz bu şəkildədir. 3 otaqdan ibarətdir. Yaşanmış bir evdir. Sadəcə yenidən təmir olunub. Həyətinə rahatçılıqla bir maşın daxil olur. Və burada güləşməyə də belə bir yeri də var. Çöl baxışdan bu şəkildədir. Çox əla təmir olunub. Mərkəzi kanalizasiya sistemi Xırdalan şəhərində Heydər Əliyev Prospekt yolunun 50-60 metrliyində yerləşir. Burada quru podvalı yerləşir. Yerdən 5 daş kürsülüdür. 3 otaqdan ibarətdir. Evimizin giriş hissəsi. Burada qonaq otağı yerləşir. Çox əla təmir olunub. 3 otaqdan ibarətdir. Burada yerləşir ikinci yataq otağı. Otaqlar da genişdir və üçüncü otaq. Qiymət 63 min manatdan ibarətdir. Üşümə bir evdir. Burada isə yerləşir mətbəxi. Mətbəx də genişdir. Əks istiqamətdən də həyətini göstərim sizə. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu vaxtda digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Son tamamlanma işləri gedir, təmizlik işləri qalıb. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu vaxtda digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bilişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər. Sağ olun.